إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وعلى آله وصحبه وسلم تسليما كثيرا يا أيها الذين آمنوا اتقوا الله حق تقاته ولا تموتن إلا وأنتم مسلمون يا أيها الناس اتقوا ربكم الذي خلقكم من نفس واحدة وخلق منها زوجها وبث منهما رجالا كثيرا ونساء واتقوا الله الذي تساءلون به والأرحام إن الله كان عليكم رقيبا يا أيها الذين آمنوا اتقوا الله وقولوا قولا سديدا يصلح لكم أعمالكم ويغفر لكم ذنوبكم ومن يطع الله ورسوله فقد فاز فوزا عظيما أما بعد فإن خير الحديث كلام الله وخير الهدي هدي محمد صلى الله عليه وسلم وشر الأمور محدثاتها فإن كل محدثة بدعة وكل بدعة ضلالة وكل ضلالة في النار ثم أوصيكم بتقوى الله وهي وصية الله للأولين والآخرين وَلَقَدْ وَصَّيْنَا الَّذِينَ أُوتُوا الْكِتَابَ مِنْ قَبْلِكُمْ وَإِيَّاكُمْ أَنِ اتَّقُوا اللّٰهِ Emrinizi Allah'tan korkmağı tövsiye edirəm. Bu Allah Teala'nın hem bize hem bizden evvelki nesillere ettiği bir tövsiyesidir. Biz size sizden evvelki ehli kitaba tövsiye ettiğimiz kimi Allah'tan korkmağı tövsiye edirik. Ve bugün Peygamber sallallahu aleyhi ve sellemin bir hadisine toxunacağıq. Hansı ki Əzəmətli iki xisləti xəbər verir. Sallallahu aleyhi ve sellem. Abdullah ibn Abbas radiyallahu anhu rəvayət edir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem Əşəc Abdül Qeysə dedi ki, İnnə fikə xislətəyn. Səndə iki xislət var. Yuhibbuhum Allahu əl-hilmu vəl-ənə. O iki xislət hansı ki, Allah O ikisini də sevir və ya o iki xislətdə olanı sevir, həlim olmaq, yəni helim sifəti və əl-ənə, yəni tələsməmək. Bu əzəmətli hədis Peyğəmbər sallallahu aleyhi ve sellem Əşəc Əbdü Qeysə xitab edərək buyurub. Və Əşəc Əbdü Qeys də Munzir ibn-ül Həris əl-Əbdidir. Əbdü Qeys Kervanı Peygamber sallallahu aleyhi ve sellemin yanına geldiğinde Eşec onların başının üstünde gelmişti. Ve onlar Medine'ye çatan kimi Peygamber sallallahu aleyhi ve sellemin yanına tələsdilər. Cemaat geldikleri paltarda Peygamber sallallahu aleyhi ve sellemin yanına tələsdilər. Miniklerini çöktürüb Həmən Peyğəmbər s.ə.v-in məclisinə daxil oldular və ya hüzuruna girdilər. Əşəc isə tələsmədi. Gəldiyi paltarını dəyişərək, gözəl libas giydi, minini də bağladı, sonra Peyğəmbər s.ə.v-in yanına daxil oldu. Və Peyğəmbər s.ə.v onu hörmətlə qarşıladı və yaxınlaşdırdı və sonra ona dedi ki, İnnə fikə Xislətəyni yuhibbuhum Allah Səndə iki xislət var ki Allah Teala bu iki xisləti sevər Əl-hilmu vəl-ənə Helim və tələsməmək Və helim də Ağıl sahibi olan kəslərdə olur O kəslər ki Tələsmədən, dəqiqləşdirmədən Hərəkət etmirlər Həmsinin də Tələsməmək də Ağıl sahibləri üçün Hansılar ki bir şeyə Əməl etməmişdən əvvəl, bir sözü deməmişdən əvvəl ilk öncə dəyərləndirirlər və sonra hərəkət edirlər və kifayətdir ki, bu hər ikisi əzəmətli xislətdir. Xislət yəni əxlaqdır. Ona görə helim və tələsməmək ən şərəfli əxlaqlardandır və ağıl sahibi üçün onda olması ən layiqli əxlaqlardandır və helimdə nəfsin Qəzəbini qəzəblənməmişdən boğmaqdır. Helim, həlim olmaq, nəfsin qəzəbini qəzəblənməmişdən boğmaqdır.
və kifayətdir ki, helm səbəbilə nə cür bəlalar qarşısına alınır və kifayətdir ki, helmli olmaq insanı sövq edir, yönəldir nəyə? Rəhmətli olmağa. Xüsusən də qabağında olan cahillərə qarşı köksü geniş olur. Qəlbində rəhmət olur və istəyinin, himməsinin yüksək olduğunu göstərir. Ona görə insanlar eyni deyil bu xislətdə. Fərqli-fərqlidir. Və kifayətdir ki, bu iki xislət İslamın gözəlliyindəndir. Hansı ki, İslam rəğbətləndirib bu iki xislətə və bəyan edib ki, Allah Taala bu iki xisləti sevir. Və gəl Allah Taala sevirsə, sözsüz ki, Rəsulu da sevir. Və məxluqatı da sevməlidir. Ona görə insanlardan eləsi var ki, bu iki xislət üzərində xəlq olunub. Xəlq olunandan bu iki əxlaq onda var. Eləsi də var ki, can atır ki, bu iki xislətə nail olsun. Onu hasil etsin. Və eləsi də var ki, məhrumdur bu iki xislətdən. Və fikir versək, bu əxlaqda olan insanlara görərik ki, onların ən əzəmətlisi peyğəmbərlər olub. Peyğəmbərlər bu əzəmətli xislətdə olub. Abdullah ibn Məsud radiyallahu anhu deyir ki, sanki mən hələ də peyğəmbər sallallahu əleyhi və səlləmə baxıram. O peyğəmbərlərdən bir peyğəmbər haqda danışır. Onun haqda hekayə nəql edir. Deyir ki, qövmü onu vurdu, qanına bələdi, o isə üzündən qanı silib deyirdi ki, Allahım məğfirli qovmi fə innəhum lə yələmun. Allahım qövmü bağışda, onlar bilmirlər. Göstərir bu əzəmətli hədis ki, peyğəmbərlər necə bu əzəmətli əxlaqlar üzərindəydi, bu əzəmətli xislətlər üzərindəydi, bağışlayırdılar, qəzəblənmirdilər nəfslərinə görə, baxmayaraq nə etmişdi qövmü olara, lakin onların bilməməyini onlara üzür gətirdi. Allahdan onlar üçün bağışlanma dilədilər və həmsinin Peyğəmbərimiz üçün, sallallahu əleyhi və səlləm üçün də belə bir hadisə baş verib. O vaxt ki, Uhudda Peyğəmbər sallallahu əleyhi və səlləmi yaralayırlar, üzünü yaralayırlar, dişlərini sındırırlar. İmam Nəvi, rahiməhullah, bu hədisləri şərh edəndə deyir ki, rahiməhullah, bu hədislər göstərir ki, onlar necə həlim idilər və necə səbirli idilər, bağışlayan idilər, şəfqətli idilər. Qövmləri üçün baxmayaraq onlara nə etmişdilərsə, buna baxmadan Allahdan onlar üçün hidayət istəyirdilər. Bilirdilər ki, qövmləri bilmir. Öz nəfslərində dərk edirdilər ki, qövmləri bilmir, yəni cahildir. Ona görə bir kişi Ömər Əl-Xattab radiyallahu anhunun yanına daxil olur və deyir ki, ey İbn-i Xattab, bizə düzgün verməzsən, bizim aramızda ədalətlə hökum verməzsən və qəzəblənir Ömər radiyallahu anhuna və qalxıb üzərinə getmək istəyəndə Hur İbn-i Qeys radiyallahu anhu deyir ki, ya əmir əl-möminin, ey möminlərin əmri, Allah Taala Peyğəmbərinə xitab edib deyir ki, xudul əfvə və əmur bil mə'ruf və əridənil cəhilin. Bağışlanmağı götür, yaxşılığı əmr et, cahillərdən də uzaq ol. Bu da cahillərdəndir. Və sakitləşir, dayanır. Və deyir ki, Hur ibn Qeys və kənə və qafən ində kitəbillah. Ömər Xattab Allahın kitabının yanında, yəni Allahın ayələri səsləndiyində dayanardı. Yəni onu aşmazdı, həddi aşmazdı. Ona görə kim qəzəbini boğa bilirsə, qəzəbini qəzəblənməmişdən qabaq ona hakim ola bilirsə, o bağışlayan həlim insandır. O həlim insandır, bu əzəmətli sifət onda var. Pisliyi yaxşılıqla qarşılaya bilirsə, o həlim insandır. Ona görə məvar deyil. Rahimahullah deyir ki, həlim olmaq ən şərəfli əxlaqlardandır. Və ağıl sahiblərinə ən layiq olandır. Çünki onda gözlərə salamatlıq var və salamatlı görünmək var və həmçinin ruhun rahatlığıdır və tərifləri də özünə cəlb edəndir. Allah Taala öz peyğəmbəri İbrahimə həlim olduğu üçün təriflər demişdi və buyurmuşdu ki, İnnə İbrahimə ləəvvahun həlim. Həqiqətən İbrahim həlim və çox yalvaran idi. Və başqa bir ayədə buyurur ki, İnnə İbrahimə
لَهَل۪يمٌ اَوَّاهُمْ مُن۪يبٌ Hakikaten İbrahim, Halim çok yalvaran ve Allah'a dönen idi. Ve ne kadar gazab ve ne kadar gazablanan insan halim olmadığı için gazablandığından sonra ettiği emellerine göre, dediği sözlerine göre peşmansılık hissedip, peşmansılık duyup ki öz nefsiyle mübarizə aparmayıp, gazabını boğa bilmeyip, gazabından doğan neticeleri görenden sonra peşmandı halim olmağına, halim olmamağına. Həlim olmağın səbəblərini götürə bilməməyinə. Çünki həlim o insandır ki, rəhmət onun qəlbində köç salıb. Həlim o insandır ki, ona qarşı xəta edənin cahil olub olmamağını görə bilir. Həlim o insandır ki, hikmət sahibləri deyiblər ki, o kəsin qəlbində rəhmət var. Ona görə deyirlər ki, hikmət sahibləri cahillərə qarşı rəhmətli olmaq, Həlim olmağı təkid edən bir amildir. Həlim olmağı göstərən bir işarədir. Və bu Darda radiyallahu anhu bir kişidən söz eşidir. Eşidir bir kişidən ki, onu söyür və deyir ki ona, Ya hədə, ey filan kəs, Lə toğriqanna fi sibəbinə, bizi öz söyüşlərinlə boğma. Yəni, bizi çox söymə, batırma söyüşlərinin içərisində və sonra onun üçün İslah olması için dua edir ve der ki, biz Allah'a asilide bize karşı olana biz ancak Allah'a itaat etmeyle cevap veririk. Ona göre de helim olmağın sebeplerinden veya helim olmağa yönelden amillerden biri de insan söğüşten uzak olmalıdır. Ve onu söyen olsa bile o pis sözler danışmaqdan, pozğunluqdan uzak olmalıdır. Dilini İffətli etməlidir, qorumalıdır pozğunluqdan, pis söz danışmaqdan. Çünki sələflər belə idilər. Sələflər pis söz danışmazdılar və yaraşdırmazdılar özlərinə pis danışmağı, söyüşlə danışmağı. Ona görə rəvayət olunur ki, bir kişi Əhnəf Rahiməhullaha söyür və o da ona cavab vermir heç nədə. Və deyir ki, vallahi mənə sənə cavab verməyə mani olan yalnız Sənə qarşı olan rəhmətimdir. Sənə qarşı olan rəhmətim mani olur ki, sənin etdiyinə cavab verim. Və rəvayət olunur ki, Dirar ibn-i Qaqqaya bir kişi deyir ki, mən sənə 10 söhüş eşitdirərəm. Yəni 10 dəfə söyərəm səni. Deyir ki, Dirar ona, Allah'a and olsun ki, sənin 10 söhüşün əvəzində biz sənə heç birini də eşitdirmərik. Ona görə Amr ibn-i Ali öz qəsidəsində deyir ki, İza nataqa safihu fala tujibhu fa khayru min ijabatihi sukutu. Əgər səfih danışacaqsa ona cavab vermə. Ona ən gözəl cavab ona susmağındır. Ona görə də hikmət sahibləri uzaq idilər səfihlərin sözlərinə cavab verməyə. Onlara qarşı cahillik edənlərə, əksinə onlara qarşı olanlardan onlar susmaqla üz çeviriblər. Cahilə qarşı susmaqla Onlardan uzaqlaşıblar. Çünki insan danışığında baxmalıdır ki, kime xitab edir. Ola bilsin, danışdığı cahildir. Və danışdığında ondan daha pis bəlaya səbəb olacaq danışmağı. Və ola bilsin, səfihdir və etdiyi də bilinmir nə olacaq. Və həmçinin həlim olmağa yönəldən səbəblərdən insan danışmamışdan qabaq fikirləşməlidir. Və baxmalıdır ki, dediyi onun lehinədir yoxsa əleyhinədir. Ona görə səfih fikirləşməz nə danışır və baxmaz dediyi nədir, lehinədir yoxsa əleyhinədir. Lakin həlim olan insan dayanır, düşünür, birinci dəqiqləşdirir nə deyəcək və dəqiqləşdirir dediyinin aqibəti, nəticəsi nə olacaq. Ona görə deyiblər ki, alimlər, helim bəlaların örtüsüdür, yəni bəlaların maniyəsidir, bəlaların qabağını alır və kifayətdir ki, helim səbəbdir ki, səfihin əziyyəti sənə gəlib çatmır. Bir kişi İbn Abbas radiyallahu anh onu söyür. Və elə ki, söyüb qurtarır, İbn Abbas radiyallahu anh deyir ki, İkrimə'yə, ey İkrimə, dur, bax, gör, onun nə ehtiyacı var, nəyəsə möhtacdır, onu onun üçün verək. Və kişi utanır dediklərindən, başını aşağı salır və utanır. Və Əli İbn Əbi Talibdən gəlir ki, deyir ki, radiyallahu anh
Xeyir insan malını, mülkünü çoxaltmaqla olmur. Xeyir o deyil ki, insan malını, mülkünü çoxaltsın. Lakin xeyir odur ki, insan ilmini və həlim olmağını çoxaltsın. Helimli olmağını artırsın. Ona görə də kifayətdir ki, helmin fəzilətinə Allah Taala helimli olanı sevir. Eləcə də tələsməyəni sevir. Hansı ki, tələsmədən qərar verir. Tələsib gələcəkdə baş verən nəticələri nəzərə almadan söz demir və ya əməl eləmir. Ona görə gəlib ki, Peyğəmbər sallallahu əleyhi və səlləmlə və Şeyh Albaninin həsənləşdirdiyi bir hədisdə buyurur ki, ət-təənni minəllah vəl-üclətu minəş-şeytan. Tələsməmək Allahdandır, tələsmək isə şeytandandır. Ona görə tələsməyin zərərlərini bilmək istəyirsənsə, bax, tələsmək hansı bəlalara səbəb olur, hansı müsibətlərə səbəb olur, nə məhrumiyyətlərə səbəb olur. Və bu səbəblərdən ən başlıcası, tələsən duasının qəbul olmadığını görəndə Allahın qəza və qədərinə etiraza sövq edir onu. Və deyir ki, necə olur, dua etdim gecə gündüz, lakin qəbul deyil. Halbuki duasının gecikməsində bəlkə də onun üçün xeyir var. Həm dünyası üçün, həm axirəti üçün. Görsən ki, tələsən bəzən ona aid olmayan işlərə girişir. Hansı ki, müsəlman ona aid olmayan işlərə girişməməlidir. Və görürsən ki, tələsmək səbəb olur ki, insan bir şey haqda düzgün təsəvvürü olmur. Səhv təsəvvür edir. Halbuki, səhv təsəvvür etməyi onu zülmə sürüklüyür və zülm də qiyamət günü zülmətdir. Və həmçinin tələsmək onu məhrumiyyətə gətirir, çıxarır. Ona görə fikri qaydalardan biri də budur ki, bir şeyin baş verməməsini tələsdirmək ondan məhrum etməyə gəlib çıxarır. O şey ki, sənə gəlməlidir, hasil olmalıdır. Onu tələsdirməyin sənə ondan məhrum olmağına gətirib çıxarır. Və tələsmək səbəb olur ki, üzr sahibi olan adamın üzrünü görməyəsən və sonra peşman olasan. Ona görə tələsmək sövq edir ki, insanları tənbih edəsən dəqiqləşdirməmişdən qabaq, danlayasan dəqiqləşdirməmişdən qabaq və sonra üzrünü olduğunu görüb peşman olasan. Həmçinin səbəblərdən tələsən əməlini kamil edə bilmir heç vaxt. Tələsən əməlini tamamlaya bilmir. Əbu Hatim rahimehullah deyir ki, tələsmək ancaq dedikodunu artırar. Bir şeyi bilməmişdən qabaq danışmağı artırar. Bir şeyi başa düşməmişdən qabaq o haqda nəsə söz deməyi artırar. Və həmçinin tərifdən yox, pisliyi özünə cəlb edər. Ona görə də tələsmək nəsihət yox, peşmançılıq və İslamdan uzaq düşməkdir. Və İbn Qayyim rahimehullah deyir ki, tələsmək şeytandandır. Çünki tələsmək tədbirsizlikdir, düşüncəsizlikdir və şıltaqlıqdır, hansı ki, bəndələrdə bu xislətlər var. Və insanı həlim olmaqdan, vüqarlı olmaqdan mane olur və insanı hər şeyi öz yerinə qoymaqdan mane olur. Heç nə yerli bir yerinə qoya bilmir. Onun üçün növbə növ şər hasil edir və növbə növ xeyirləri ondan məhrum edir və ona peşmançılıq verir. Və kifayətdir ki, bu əzəmətli iki sifət Allahın sevdiyi bir əməldir. Allahın sevdiyi bir xislətdir. Və dedi ki, əgər Allah da Allah sevirsə, Peyğəmbərinin də sevdiyi bir xislətdir. Və kifayətdir ki, həlim olmaq səbəbdir qəlblərin birləşməyinə. Həlim olmaq səbəbdir cəmiyyətdə, toplumda məhəbbətin yayılmasına. Və hədis bizə göstərir ki, bir kəsi əgər əmin isə ki, o fitnəyə düşməyəcək, təkəbbürlük etməyəcək, qürurlanmayacaq, onu tərifləmək olar. Həmin insanı tərifləmək olar ki, başqaları da baxıb onun əməlindən ibrət götürsünlər. Onun kimi olmağa çalışsınlar. Necə Peyğəmbər sallallahu əleyhi və səlləm əşəci təriflədiyi kimi. Həmçinin hədis dəlalət edir ki, hər bir müsəlman bu əzəmətli iki xislətdə olmalıdır. Bu iki xislətə yiyələnməlidir. Və həmçinin hədis dəlalət edir ki, Allah Taalanın sevgi sifəti var, məhəbbət sifəti var. Ona layiq bir şəkildə, məxluqatın sifətinə oxşamayan bir şəkildə leysə kəmitlihi şey və huvəs-səmiul basir. Onun mislində
Heç bir şey yoxdur. O eşidən və görəndir. Allah Teala bizdə eşidib faydalardan etsin. Aqulu ma tesma'un və astaghfirullah li və lekum və li sairil muslimin kulli zəm fəstaghfiru innəhu və gafurur rahim.